yeni azad edilmiş torpaqlardayım. Üzvidən Ucabənd rayonuna gedirik. İşğaldan azad edilmiş Ucabənd rayonuna gedirik. Yol boyunca bütün yaşayış məntəqələrinin dağılmasının bir daha şahid olurum. Bütün kentler, şehirler tamamıyla dağıdılır. Müharibədən sonra baş vermişdir. Müharibə dövründə, 1-ci Qarabağ müharibəsi dövründə bu qədər dağıntılar olmamışdı, ola da bilməzdi. Məhz işğal dövründə mənfur düşmək bizim şəhərlərimizi bu hala salır. Bura Füzuli şəhəridir. Amma şəhərdən əsər əlamət qaldı. Şəhər yoxdur, dağıdılıb. Ermənilər dağıdıblar. Oğru kimi işğal dövründə gəlib bizim binalarımızı söküb, binaların daşlarını, damlarını aparıb. Oğru kimi, talancı kimi. Füzuli şəhərinin qalıqlarıdır. Ermənistanı müdafiə edən xarici dairələr gözlərini açıb baxsınlar onların vəhşiliyinə. Kimi onlar müdafiə edirlər? Altında saxlayan mənfur düşmən bir daş daş da qoymur. Görün yollar nə gündədir. Asfalt görmüyor yollar 30 il ərzində. Onların bütün təbliğatı yalan. Bütün tarixi saxtadır. Özlərini dövlət adlandırırlar. Dırnaq arası, arçaq dövlət. Cəhənnəmə get. Dövlət idisəm. Və niyə daş-daşda qoyulur? Çünki bilirlər ki, torpaq onların torpağı deyil. Torpaq Azərbaycanlıların torpağıdır.